Ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibətilə Bakıda beynəlxalq mini futbol turniri keçiriləcək. Bununla əlaqədar təşkil olunan püşkyatma mərasimində Gənclər və İdman Naziri Fərid Qayıbov, Milli Olimpiya Komitəsinin baş katibi Azər Əliyev, Azərbaycan Mini Futbol Federasiyasının fəxri prezidenti Orxan Məmmədov, federasiya rəsmiləri və millimizin üzvləri iştirak ediblər. Tədbirin açılış mərasimində çıxış edən Fərid Qayıbov və Orxan Məmmədov mini futbol yığmamızın ötən il Avropa çempionatında qazandığı parlaq qələbə barədə danışaraq, ölkəmizdə keçiriləcək yarışda da komandamızın uğurlu nəticə əldə edəcəyinə inam ifadə ediblər. Ulu öndər Heydər Əliyevin Azərbaycanda idmana və idmançılara verdiyi dəstəklə bağlı video çəx nümayiş etdirildikdən sonra yarışın reqlamenti barədə məlumat verilib. 10 komandanın iştirak edəcəyi turnirdə yığmalar mübarizəyə qrup mərhələsindən start verəcəklər. Qrupda birinci və ikinci yerləri tutan millilər yarım finala, burada qalib gələn kollektivlər isə finala adlayacaqlar. Püşkyatmanın nəticələrinə əsasən, E qrupunda Azərbaycan, Çekiya, Serbiya, Gürcüstan və İtaliya yığmaları yer alıb. B qrupunda isə Ukrayna, Qazaxıstan, Fransa, Türkiyə və Cənubi Afrika Respublikası komandaları qərarlaşıblar. Biz bu turnirə Avropa çempionu, son Avropa çempionu olaraq qatılırıq və əlbəttə ki, məqsədimiz doğma divarları nəzərə alaraq, ümumi lider Heydər Əliyevin adını nəzərə alaraq biz məqsədimiz çempion olmaqdır və ən əsası isə əlbəttə ki, komandamıza cəlb olunan yeni üzvləri onlara bir şans verməkdir və gələn il keçiriləcək böyük turnirə, yəni dünya çempionatına, həm gələcək Avropa çempionatına hazırlıq məqsədinə güdməkdir. Qeyd edək ki, mayın 1-dən 6-sına dək davam edəcək beynəlxalq yarışda final görüşü ilə yanaşı 3-cü yer uğrunda oyunda nəzərdə tutulub.